Astanada Xəzəryanın dövlətlərinin xarici işlər nazirlərinin görüşü keçirilir. Görüşdə Xəzərin hüquqi statusu ilə bağlı konvensiya layihəsinin razılaşdırılması, Xəzərdə əməkdaşlığın müxtəlif istiqamətləri, Astanada keçirilməsi planlaşdırılan Xəzəryanın ölkələrinin dövlət başçılarının samitinə hazırlıq məsələləri müzakirə olunur. Azərbaycanın xarici işlər naziri Elmar Məmmədyarov bildirib ki, bu görüş mövqelərimizin daha da yaxşılaşması və vacib nəticələr əldə olunması üçün yaxşı imkan yaradacaq. Danışıqlar prosesi çərçivəsində Xəzər dənizinin hüquqi statusu ilə bağlı konvensiya layihəsinin müddəalarının razılaşdırılması ilə bağlı əhəmiyyətli işlər görülüb. Qəbul olunmuş siyasi qərarlar və Xəzəryanın dövlətlərinin rəhbərlərinin samitləri çərçivəsində əldə olunmuş razılaşmalar bütövlükdə konvensiya layihəsinə dair gələcək danışıqların effektivliyinə kömək edəcək. Ümid edirik ki, çoxilli əməyin nəticəsi Xəzəryanın dövlətlərinin qarşılıqlı fəaliyyəti və əməkdaşlığı üçün hər tərəfli hüquqi əsas yaradacaq, deyə nazir əlavə edib ki, müvafiq konvensiyanın qəbuluna dək Xəzər dənizinin hüquqi statusunun əvvəlcədən müəyyən edə bilən müddəalara malik sənəd layihələrinin müzakirəsini vaxtından əvvəl hesab edirik. Biz o nöqtəyi nəzərdən çıxış edirik ki, təklif olunan bütün sahəvi saziş layihələrinin müzakirəsi bütün 5 Xəzəryanın dövlətinin iştirakı ilə aparılmalıdır. Xəzəryanın dövlətlərinin rəhbərlərinin növbəti samiti keçirilənə dək konvensiya layihəsinin bütün razılaşdırılmamış müddəaları üzrə anlaşmaların əldə olunmasının vacibliyini vurğulayan Elmar Məmmədyarov bununla yanaşı konvensiya layihəsinin Xəzər dənizinin hüquqi statusunun müəyyən olması üçün əsas təməl təşkil edən müddəalarını ən qısa müddət ərzində razılaşdırmaq üçün maksimum səy göstərmək lazım olduğunu diqqətə çatdırıb. Biz Azərbaycan, Qazaxıstan və Rusiya arasında Xəzər dənizinin delimitasiyası üzrə sazişlərə xüsusi əhəmiyyət veririk və Xəzər dənizinin mərkəzi və cənubi hissələrində dibin delimitasiyası məsələlərinin ən tez zamanda nizamlanmasına ümid edirik, deyə nazir bildirib. Biz əminik ki, Xəzər dənizində sabitliyin möhkəmləndirilməsi bütün tərəflərin maraqlarının nəzərə alınmasına, eləcə də bir-birlərinin təhlükəsizliyinə zərər vurmaması, Xəzəryanın dövlətlərinin suverenliyi, ərazi bütövlüyü və müstəqilliyinə hörmət göstərilməsi və bir-birlərinin daxili işlərinə qarışmamasına əsaslanmalıdır. Azərbaycan əmindir ki, Xəzər dənizinin hüquqi statusu ilə bağlı bütün məsələlər Xəzəryanın dövlətlərinin suveren hüquqlarına hörmət və qarşılıqlı faydalı tərəfdaşlıq ruhunda, həmçinin tərəflər arasında xüsusən regional sabitlik, təhlükəsizlik və Xəzər özdəsində iqtisadi və elmi tədqiqat fəaliyyəti ilə bağlı məsələlərdə inam və etibarın möhkəmləndirilməsi yolu ilə həll olunmalıdır. Etimad tədbirlərinə həmçinin bütün Xəzəryanı dövlətlər üçün bərabər təhlükəsizlik şəraitinin təmin olunması da daxil olmalıdır. Biz Xəzərin ətraf mühitinin bugünkü vəziyyəti ilə bağlı Xəzəryanın dövlətlərinin ümumi narahatlıqlarını bölüşürük və Xəzər dənizinin ekoloji problemlərinin həlli üçün əməkdaşlığın genişləndirilməsində maraqlıyıq. Məmmədyarov belə deyib.